Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcək. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Tərəzi. Tənha tərəzilər əkizlərin yanında özlərini yaxşı hiss edirlər. Təəssüf ki, bugün evli tərəzilər üçün də çətin gün olacaq. Yəqin ki, indi münasibətinizin harada olduğundan çox da razı deyilsiniz. Ziyarət etməli olduğunuz bir yerə nəzər salmağın vaxtı gəlib. Səyahət sizin üçün yaxşı olacaq. Şanslı nömrələriniz 15, 32, 47, 1, 38 və 11 idir. Yupiter bugün sizə uğurlar gətirəcək. Kariyeranızla bağlı çox narahat olmayın. Dərinizin ehtiyaclarına diqqət edin. C vitamini ilə zəngin qidalar yeyin. Əqrəb. Əgər münasibətdəsinizsə, bugün qapalı görüş üçün əla gün olacaq. Bugün partnyorunuzla hisslərinizi açıq şəkildə ifadə etməyinizə əmin olun. Tənha əqrəblər nəzərlərini dolça bürcünə dikə bilərlər. Yeni təcrübələrə açıq olun. Bugün maddi cəhətdən bəxtiniz gətirəcək. 57 rəqəmi sizin şanslı nömrənizdir. Xüsusilə görmə qüsuru olanlar əqrəblər bugün bir oftalmoloqa müraciət etmək istəyə bilərlər. Günün sonunda idman etməyə çalışın. Ox atan. Venera sizə çoxlu gözəl enerjilər göndərir. Bugün romantik və şirin əhval ruhiyyədə olacaqsınız. Subay bürclər qız bürcü ilə flört etməkdən həzz alacaqlar. Çox yaxşı tanımadığınız bir insanla səyahət etmək ya dəhşətli, ya da dahiyənə bir fikir ola bilər. Tezliklə öyrənəcəksiniz. Yeni təcrübələrə və yeni insanlara açıq olun və bugün nə qədər şanslı olacağınıza təəccüblənəcəksiniz. Maliyyə baxımından zirvəyə doğru gedirsiniz. Çətindir, amma buna dəyər. Bunu niyə etdiyinizi özünüzə xatırladın. Əgər migren probleminiz varsa, o zaman bugün sizin üçün biraz çətin ola bilər. Səhhətiniz yaxşıdır. Oğlaq. Bugün sevgi həyatınız daha yaxşıya doğru dönüş edəcək. Günün ulduz falı nikbinlik yaxşı enerji vəd edir. Qısa səfərlər işinizi poza bilər. Səfərlərdən gözlənilən nəticəni ala bilməyəcəksiniz. Mümkünsə təxirə salın. Bugün böyük qərarlar verməyin, işlər gözlədiyiniz kimi getməyə bilər. Zaman yaxşılığa doğru dəyişir. Resurslarınız önümüzdəki günlərdə daim yenilənməlidir. Əlinizdəki pul bitmək üzrədir. Sağlamlığınız qaydasındadır. Oğlaq bürcü müsbət təsirləri hiss etməlidir, gücünüz arta bilər və yeni layihələrə start verə bilərsiniz. Negativ düşüncələr beyninizi sıxışdıra bilər, amma səbirli olun, nəticələr müsbət olacaq. Dolça. Bugün həm evli, həm də subay dolçalar sevgi dolu gün keçirəcəklər. Səyahət etmək üçün seçdiyiniz yerdə əylənəcəksiniz. Bugün şanslı nömrələriniz 7, 19, 37, 26 və 4 olacaq. Yupiterin sizə göndərdiyi enerji ilə bir az maliyyə şansı gətirə bilər. İşdə hər şey yaxşı gedir. Bugün fiziki sağlamlığınız əladır. Günün gec saatlarında məşq etməlisiniz. Saçlarınızla bağlı problemlər, məsələn, saç tökülməsi varsa dərhal mütəxəssisə müraciət edin. Balıq. Subay balıqlar köhnə sevgililərinə qovuşa bilər. Münasibətlərdə olan balıqlar, yəqin ki, nişanlanma, köçmək, evlənmək və ya ailələrini genişləndirmək kimi şeylər haqqında düşünməyə başlayırlar. Bugün bacardığınız qədər çox yemək yeyin. 29, 1, 32, 46, 64 və 2 rəqəmləri bugün sizə uğurlar gətirəcək. Bəzi maliyyə şansınız ola bilər. Bugün uğurlu ünsiyyət bacarıqlarınız sayəsində çox vacib sövdələşməni bağlaya biləcəksiniz. Maddi durumunuzla bağlı bəzi narahatçılıqlarınız ola bilər. Dişlərinizin zəif nöqtəniz olması ehtimalı yüksəkdir. Diş həkiminə mütəmadi olaraq baş çəkdiyinizə və çox şəkərli qidalar yemədiyinizə əmin olun. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.